Hər vaxtınız xeyir olsun. Səhiyyə televiziyasının efirində xəbər vaxtıdır. Saatlarımız 13:00-ı göstərirsə, bizimlə birlikdə xəbər vaxtıdır. Əslində, sıradakı materialın mənə bir filmdəki ifadəni xatırladır, onu danışmaq istəyirəm. Kimdir müqəssir? Yəqin ki, bu filmi çoxlarınız xatırlayır və deyim ki, mənim ən sevdiyim filmlərdən biridir. Əslində, müqəssir məlumdur. Materialı izləyəndə yəqin ki, çoxunuz müqəssirin və ya müqəssirlərin kimliyinə özünüz qərar verəcəksiniz. Məsələ, heç müqəssiri axtarmaqda da deyil, bu fikirdə deyilik. Kimsi sağlamlığı üçün külli miqdarda pul xərcləyir, kimsi isə xəstəlikləri, ölümü pulla satın alır. Yəqin, hər məsələdə günahı biraz da özümüzdə axtarmalıyıq. Ölkəmizdə dərman bəzarına daxil olan qeyri-qanuni dərman preparatları və qida əlavələri onu deməyə əsas verir ki, dərman bazarına hələ də tam nəzarət edilə bilmir. Burada təbii ki, qurumların məsuliyyətsizliyi öz rolunu oynayır. Bir qurumun və yaxud da bir qurumdakı hər hansısa bir şəxsin şəxsi marağı və ya məsuliyyətsizliyi bir toplumun sağlamlıq problemlərinə təsir göstərir. Doğrudur, burada insanın şəxsi məsuliyyəti də xüsusi rol oynamalıdır, amma biz nəticəyə baxaq. Danılmaz faktı ki, dövlət qeydiyyatından və ekspertizadan keçməyən təhlükəli tərkibli məhsulların sosial şəbəkələrdə kütləvi satışı günümüzdə aktual problem olaraq qalır. Bu sahədə hər nə qədər maarifləndirmə aparılsa da, hələ də bu dırnaqarası şəbəkələrə inanaraq bu tora düşənlərin sayı az deyil. Son günlər Instagram platformasında Ellen Cosmetics adlı səhvə istifadəçilərə bir çox problemlərlə bağlı müxtəlif çeşidli dərman və qida əlavələri təklif edir. Bu məhsulların hormonal və ya zərərli yan təsirlərindən xəbərsiz istifadəçilər bu məhsullara küllü miqdarda pul xərcləyirlər. Arzularını reallaşdırmaq üçün sağlamlıqlarına zərər vurduqlarından xəbərsiz istifadəçilər bu azmış kimi özləri də başqalarına bu məhsulları məsləhət görürlər. Qeyd edək ki, bu kimi qida əlavələri reklam bazarında aktivdir və insanları firmalara cəlb edib həm qida əlavələrinin satışını həyata keçirirlər, həm də ki, firmaların reklam edirlər. Bəs maraqlıdır ki, bu kimi qida əlavələrinin tərkibində hansı maddələr var ki, bir ay ərzində 8 kilogram kökərdir və ya 8-10 kilogram arıqlada bilir. Hətta bəzi firmalar var ki, nəinki kökəldi barıqlatmaq, ciddi xəstəliklərin bir qutu qida əlavəsi ilə sağalacağını da vəd edir. Mütəxəssislər bildirir ki, tərkibində çox zərərli hormonal dərman olan deksometazonun olması potensial təhlükə yaradır. Hansı ki, deksometazon yalnız ağır və kritik xəstələrə tətbiq edilir. Herbalife, Sibirski Zdoroviya və digər bu kimi firmaları insanların həm ciblərinə, həm də demək olar ki, canlarına qəsd edirlər. Maraqlıdır ki, dövlət qeydiyyatından və ekspertizasından keçməyən bu cür məhsullar ölkəyə necə daxil olur? Azərbaycan bazarında populyarlıq qazanan və çəki artırmaq üçün nəzərdə tutulan Samyon One məhsulunu araşdırıblar. Tərkibində jinşən olduğu bildirilən dərman əlavəsi nəinki Azərbaycanda, dünyada heç bir dövlətin rejestrindən rəsmi şəkildə qeydiyyatdan keçməyib. Bu məhsulun ölkəyə gətirilməsi ilə bağlı nə Səhiyyə Nazirliyinin İnnovasiya İdarəsindən rəy alınıb, nə də Qida Təhlükəsizliyi Agentliyindən sertifikat. Bütün bunlarla yanaşı digər bir rəsmi sənəd mövcud deyil. Bir sözlə, məhsulla bağlı Azərbaycanın heç bir orqanı tərəfindən rəsmi sənəd alınmayıb. Alıcılara 20 gün ərzində nə az, nə çox 8 kilogram çəki artımı zəmanəti verilir. Maraqlısı da budur ki, həmin müddət ərzində dərman öz effektini verir deyə qeyd olunur. Bundan əlavə, qablaşdırma üzərində göstərilmiş istehsalçı nə İndoneziyada, nə də ki, Çində fəaliyyət göstərir. Yəni, məhsulun konkret mənşəyi məlum deyil. Sözü gedən məhsulun dövlət qeydiyyatından və ekspertizasından keçmədiyi təsdiqlənib. Dövlət Gömrük Komitəsinin mətbuat xidməti Natiq Axundov isə bildirir ki, ölkə ərazisinə kommersiya məqsədləri üçün gətirilən bioloji fəallığa malik qida əlavələrinin gömrük rəsmiləşdirilməsi adiyyəti dövlət qurumlarının icazə sənədi əsasında həyata keçirilir. Həmin icazə sənədi ilə təmin olunan malların ölkə ərazisinə idxalına icazə verilir. Bioloji fəallığa malik qida əlavələri fiziki şəxslər tərəfindən şəxsi istifadə məqsədi ilə ölkə ərazisinə gətirildikdə isə hər hansı icazə sənədi tələb olunmur. Amma sözü gedən məsələdə şəxsi istifadədən təbii ki, söhbət getmir. Daha geniş araşdırma aparılsa, dövlət qeydiyyatından keçməyən digər məhsulların tərkibi və mənşəyi ilə bağlı da çox güman ki, bənzər faktlar üzə çıxacaq. Fərid Yusif, STV Xəbər. Davam eləyək ki, Türkiyəli mütəxəssislərin antibiotik xəbərdarlığı ilə belə ki, hər gün eyni vaxtda qəbul edilməzsə nə baş verə bilər?
Qış mövsümündə vətəndaşlar artan xəstəliklərdən qorunmaq üçün tez-tez antibiotiklərdən istifadə edirlər. Lakin zərərli bakteriyaları məhv edən antibiotiklər həmçinin immunitet sisteminə də zərər verə bilər. Bu barədə yoluxucu xəstəliklər və klinik mikrobiologiya üzrə Türkiyəli mütəxəssis Müzalin Çiğdən Yıldırım danışıb. Antibiotika istifadəsində çox diqqətli olmağı tövsiyə edən mütəxəssis bu dərmanların yan təsirlərindən də bəhs edib. Antibiotiklər təsirli dozalarda, optimal fasilələrlə və uyğun zamanda istifadə edilməlidir. Ən çox görülən yan təsirləri qaşınma, səpkilər, nəfəs darlığı, ürək döyüntüsü kimi allergik simptomlar və ishal, qəbizlik, ürək bulanma, qusma və qarın ağrısı kimi həzm sistemi narahatlıqlarıdır. Bəzi antibiotiklər qadınlarda vaginal pozğunluqların yaranmasına da səbəb ola bilər deyə Müzalin Çiğdəm Yıldırım bildirib. Mütəxəssisin sözlərinə görə antibiotiklər həkim tövsiyəsi olmadan reseptsiz istifadə edilərsə başda, böyrək və qaraciyər olmaqla bir çox orqanlara zərər verə bilər. Bəzi antibiotiklər digər dərmanlarla qarşılıqlı təsir göstərə bilər, bu da müxtəlif reaksiyaların yaranmasına və ya hər hansısa müalicənin effektivliyinin azalmasına səbəb ola bilər deyə o əlavə edib. Antibiotiklər hər gün eyni vaxtda qəbul edilməlidir. Bu, həm dərmanın təsir müddəti, həm də müqavimətin formalaşması baxımından çox vacibdir deyə Yıldırım bildirib. Əksər antibiotik müalicənisinin 7-14-cü günü davam etdiyini bildirən mütəxəssisin sözlərinə görə bəzi hallarda daha qısa müddətli müalicələr də müsbət nəticələr verə bilər. Müalicə başa çatmamış antibiotik qəbulu dayandırılarsa, bu zaman bakteriyaların tamamilə məhv olması və tam sağalma mümkün olmaz. Bakteriyalar daha sonra antibiotiklərə qarşı davamlılıq qazana bilər və dərmanlar təsirini itirər. Hər bir antibiotikin optimal təsir müddəti var. Ki, buna əməl edilməsə, dərmanların təsiri azala bilər, həmçinin bakteriyalar çoxalmağa başlayar. Antibiotiklər ən tez 72 saat ərzində təsir göstərir. Əgər vaxtında qəbul etmirsinizsə, xatırladığınız zaman qəbul edə bilərsiniz. Əgər buraxılmış dozanın vaxtı ilə yeni dozanı qəbul vaxtı üst-üstə düşürsə, həmin saatda qəbul ediləcək dozanı içə bilərsiniz, deyə Yıldırım qeyd edir. Həkimlər digər dərmanların belə eyni vaxtlarda içilməsinin tərəfdarıdır. Çünki bu zaman dərman öz effektivliyini qoruyur və daha müsbət reaksiya verir. Və davam eləyirik insulin dirənci ilə insulin dirənci kimlərdə olur? Bax, bu barədə bizə daha ətraflı məlumatı Şahmin Qasımov verəcək. İnsulin əzələ və qaraciyərdə və digər üzvlərdə şəkərin istifadəsini, toxumalara şəkərin alınmasını və istifadə edilməsini təmin edən eyni zamanda mədəaltı vəzidən ifraz olunan bir hormondur. Nutrisioloq Vəfa Əskərli SV Xəbərə müsahibəsi zamanı bildirdi ki, qanda insulin səviyyəsi yüksəkdirsə, bu zaman orqanizmdə bir çox xəstəliklər yaranır ki, bunlardan biri də xərçəngdir. Qeyd edək ki, əksər insanlar qan testi verənə qədər insulin dirəncinin olub-olmadığını dərk etmirlər. Mütəxəssislər bildirirlər ki, hər kəsdə vaxtaşırı yüksək qan şəkəri olur. Xəstəlik isə adi haldan daha çox yorğunluq, bulanıq görmə və bu kimi əlamətlərlə özünü biruzə verə bilər. Əgər qanda insulin səviyyəsi yüksəkdirsə, bu çox yaxın bir zamanda bizi tip 2 diabetlə üz-üzə qoyacaq. İnsulin dirəncinin diabetdən sonra törətdiyi ən vacib insanları narahat edən problemlərdən biri də yüksək təzyiqdir. Bundan başqa, əgər qanda insulin səviyyəsi yüksəkdirsə, özü ilə bərabər əl-ələ tutub gətirdiyi bir sıra xəstəlik var. Tip 2 diabet, yüksək təzyiq, qaraciyər sınaqlarındakı artış, böyrək problemi, gözümüzdəki problem, beyin xəstəlikləri, Alzheimer və sonda xərçəng. Bunların hamısı qanda insulin səviyyəsinin yüksək olması ilə əlaqəlidir. Bu xəstəlik damar tıxanıqlığı yaradır. Nəticədə bu da bütün orqanların həyat keyfiyyətinin aşağı olmasına gətirib çıxaracaq. İnsulin dirənci sağlam qidalanmanıza və idman etmənizə baxmayaraq, kilo almağınıza səbəb olur. Çünki çox ifraz olunan insulin alınan qidaların yağ olaraq depolanmasına səbəb olur. Zamanla daha çox ifraz olunan insulin pankreatiti yorar. Bu vəziyyət zamanla insulin ifrazının azalmasına və diabet xəstəliyinə diabet önü hala gətirib çıxara bilər.
insulin səviyyəsini artıran, yəni bizi bu problemlərlə üz-üzə qoyan qidalar, deyərdim ki, yüksək glikemik indeksə malik olan karbohidratlardır, yəni glikemik indeksi yüksək olan karbohidratlar. Bunların qida rasionunda çoxluq təşkil etməsi qanda insulin səviyyəsinin artmasına və gələcəkdə birinci ilk növbədə tip 2 diabetin yaranmasına səbəb olur. Ona görə də ümumiyyətlə insan orqanizması az şəkər qəbul etməyə proqramlanıbdır. Çünki bizim qan şəkərimiz aşağı düşəndə bir sıra hormon və mexanizm var ki, əl birliyi ilə qan şəkərini qaldırmağa çalışır. Amma yeganə bir hormon var ki, insulin, bu qan şəkərini normada saxlamaq üçün, belə deyim də, orqanizmdə mövcuddur. Araşdırmalara görə qızıl balıq, sardina, skumbriya, siyənək yüksək keyfiyyətli protein təmin edir ki, bu da insulin dirənci və səviyyəsini azaltmağa yardımcı olur. Tibbi ki, qaraciyər, ürək damar sistemi xəstəlikləri, böyrək, göz, beyin xəstəliklərindən qorunmaq üçün qanda insulin səviyyəsini izləmək mütləqdir. Şahnur Qasımova, İSTV Xəbər. Belə, bu saata çatdırmaq istədiyimiz xəbərlər bunlardan ibarət idi. Sabah saat, bugün saat 17-də yenidən görüşmə ümidi ilə. Sizə yaxşı baxın.